Biliriz ki, bu ilin axırında ölkəmizdə bələdiyyə seçkiləri keçiriləcəkdir. Bu bələdiyyə seçkiləri ilə əlaqədar seçki məcəlləsində kifayət qədər hesab edirəm təkliflər daxil olub ki, müəyyən məsələlər sadələşdirilsin. Düzdür, bələdiyyələrin fəaliyyəti ilə bizim komitə məşğul olur, amma qanunu isə seçki məcəlləsi isə digər komitə tərəfindən qəbul olunmalıdır. Yəni, bizim komitədən deyil ki, biz hazırlayaq, təqdim edin, amma bunu da təqdim edilməyə, köməkli etməyə hazırıq. Birinci növbədə oradakı sayların azaldılması məsələsidir. Həddindən artıq say çoxdur. Və bu da götürür ki, Türkiyə kimi bir dövlətdə təxminən 800 bələdiyyə fəaliyyət göstərir, bizdən də əhalisi çoxdur. Bizdə 1600 bələdiyyə fəaliyyət göstərir. Və yaxud da ki, oradakı tərkibdə 19 nəfərdən başlamış 5 nəfərə qədər demək, üzvlərdir. Amma Türkiyədə elə yerlər var ki, və yaxud da Avropada götürsək, bir şəhərə bir nəfər seçirlər və o da idarə edir bunu. Və bu da sadələşdirilmiş mexanizmdir. Bunu biz etsək daha yaxşıdır. İkincisi, təşriflərin biri ondan ibarətdir ki, bələdiyyə sədrlərini də yəni, ora seçilmişlər yox, elə birbaşa seçicilər tərəfindən seçilsin. Bizim qanunvericilikdə bütün o seçilmə vəzifələr hamısı birbaşa xalq tərəfindən seçilir. Ona görə də bələdiyyə sədrlərinin də birbaşa seçici tərəfindən seçilməsi təklif olunur ki, onu da biz gələcəkdə burada öz əksinin tapmasını istəyirik. Üçüncü bir məsələ, deməli, həddindən artıq sənədlərin çoxluğudur. Bir nəfərin namizad olması üçün 60 səhifədən artıq sənəd təqdim olunmalıdır. Yəni, götürək ki, prezidentdə namizad ilə, bələdiyyə üzvü ilə namizad eyni sənədlər təqdim eləməlidir. Və buna görə də müəyyən yerlərdə bələdiyyə seçkiləri zamanı o çətinlik yaradır o insanlar üçün. Bunun səlahiyyətli nümayəndəsi olmalıdır. Bir nəfər seçiləcək, bunun iki nəfər səlahiyyətli nümayəndəsi olmalıdır. Bunun maliyyə məsələləri olmalıdır, o birisi olmalıdır. Bu cür sənədin də yığılması çətinlik yaradır. O baxımdan da mən hesab edirəm ki, burada ciddi şəkildə məcəlləyə baxılmalıdır və növbəti seçkidə həmçinin bilirsi işğaldan azad olunan ərazilərimizdə də biz bələdiyyələri formalaşdıracaq və burada da nümunəvi bələdiyyələrin formalaşdırılması üçün addımlar atılsın.